Ucdarda Hyundai Kamaz tırpıldı, 3 nəfər avtomobildə yanaraq öldü, 1 nəfər isə ağır xəsarət aldı. Ucdarda dəhşətli yol qəzası baş verib, hadisə Bakı-Qazax yolunun rayonun Alpolt kəndi arasından keçən hissəsində qeydə alınıb. Belə ki, Hyundai markalı minik maşını Gəncə istiqamətində hərəkətdə olarkən, eyni istiqamətdə olan Kamaz markalı yük maşınına tırpılıb. Zərbənin təsirindən avtomobildə yanğın hadisəsi baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ucar rayon Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvəsi və texnikası cəlb olunub və avtomobil söndürülüb. İlkin məlumata görə qəza zamanı minik maşında olanlardan 3 nəfər hadisə yerində dünyasını dəyişib, 1 nəfər isə ağır bədən xəsarətləri alıb. Yaralı 2007-ci il təvəllüdlü Qəddəsərova Səma Vüqarqızı əvvəlcə Ucar rayon mərkəzi xəstəxanasına, daha sonra isə Göyçay rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunub. Həkimlər onun vəziyyətini ağır qiymətləndirirlər. Avtomobildə yanaraq dünyasını dəyişənlərin məyiti isə aidiyyəti üzrə təhfil verilib. Fakt araşdırılır. ARAM bürosu. Müxbir Aqil Əsədov Nilfər Qəhrəmanova Gün TV